VIP Style Estetik Klinikası'nda olan yenilikler. Aziz hanımlar, hamınızı klinikamızda keçirilən aktivlardan yararlanmağa dəvət edirik. Əhməd Mustafayevin toyunda yaşananlar. Eldar Qasımovdan gözlənilməz açıqlamalar. Bayağı mahnını oxuyan bir artist, bacarmırsansa get meyvə tərəvəz sat. İde parfumdan özəl hədiyələr. İşte gözəl ətrin, oriental şəkli qadın ətridir. Öz qoxusu ilə hər kəsi heyran edən çox ecəskar bir qoxudur. Ramil Nabrandan ekskluziv. Müğənnilər populyarlar, mən onları ulduz saymıram. Amma uşaqlığımda arzum oldu, böyüyəni kosmonavt olum. Həqiqətən də elə kosmonavt oldu. Hala baxıram. Müğənnilərin ulduz, özünü ulduz bilənlərdir. Bütün bu və digər xəbərlər Türkan Heydərova və Dəniz Nəbiyevanın təqdimatında Lider Magazində olacaq. Mütləq baxın.